Ermənistanın hücumlarına qarşı vuruşan Azərbaycana dəstək vermək üçün Bakıdayıq. Bunu Türkiyənin Odalar və Borsalar Birliyinin prezidenti Mustafa Rıfat Türk Ticaret və Sənaye Palatasının növbədən kənar iclasından sonra mətbuat açıqlamasında deyib, bildirib ki, Ermənistan Azərbaycanda mülk insanlara hücumlarını şiddətlə qınayır. Azərbaycan ordusunun qazandığı uğurlar bütün Türk dünyasının uğurlarıdır. Biz Azərbaycanla əlaqələrə bir millət, iki dövlət anlayışı ilə baxırıq deyən Mustafa Rıfat bildirib ki, azad olunan torpaqların inkişafında da dəstək verməyə hazırdılar. Azərbaycan Sahibkarlar Konfederasiyasının prezidenti Məmməd Musayev isə qeyd edib ki, bugün Azərbaycanın işğaldan azad edilən ərazilərində Türkiyə şirkətləri ilə ortaq iş qurmaq üçün müzakirələr aparılıb, yekun aktda da özünü göstərib. Bütün Türk devletleri olarak Karabağ'ın inkişafına da her türlü katkı vermeye hazırız. Türk iş dünyası olarak da tecrübelerimizi Azerbaycanlı kardeşlerimizle paylaşmaya hazırız. Her türlü bilgi tecrübemizi aktarmaya hazırız. Çok kısa zamanda biz torpaqlarımızı, yani işgal torpaqlarımızı azad edəcəyik və burada istər Azərbaycan hökuməti sahibkarlarının bir yerdə, o cümlə Türk dili dövlətlərindən bir yerdə elə bugün bəyanat qəbul etdik və bir proqram hazırlayırıq və proqramda təbii ki, kənd təsərrüfatının inkişafı, turizmin inkişafı və bu ölkələrin bu sahədə təcrübəsi istifadə olunacaq.